Gamla Neşriyatı, 1. Sınıf Mentik, Beyin Gimnastikası Kitabı, Sayfa 29, Sual 8. Bu sualımız ardıcalılık bölmesine aittir. Bize müeyyen adetler verilmiştir ve bu adetlerin ox vasitesiyle birbiriyle əlaqələndirildiğini görürük. Bu adetler müeyyen ardıcalılığa esasen düzülmüştür ve biz bu ardıcalılığı müeyyen ederek sonda sualın kıymetini tapmalıyıq. İlk adetimiz olan 4'dan başlayaq. Müəyyən bir əməli yerinə yetirərək ilk ədəddən sonraki ədədi almalıyıq və bu belə istiqamətdə davam etməlidir. Yəni hər verilən ədəddən bir sonraki ədədi əldə etməliyik. 4 üstə gəl 3 bərabərdir 7. 7-dən 5-i əldə etmək üçün 7-dən 2-ni çıxmalıyıq. 7 çıx 2 bərabərdir 5. Ardıcılığımız 2 istiqamətlidir. Üstə gəl 3 çıx 2 ardıcılığı mövcuddur. İndi yenə də 5-dən 8-i əldə etmək üçün 5-in üzərinə 3 gələk ardıcılığımızın ilk hissəsində olduğu kimi. 5 üstə gəl 3 bərabərdir 8. Daha sonra 8-dən 6-nı əldə etmək üçün 2 çıxmalıyıq. Çünki ardıcılığımızın ikinci hissəsində çıx 2 əməli yerinə yetirilirdi. 8 çıx 2 bərabərdir 6. Yenə 6 üstə gəl 3. Bərabərdir 9. Yəni bütün ədədlər üstə gəl 3 çıx 2 ardıcılığına əsasən düzülüb və nəhayət aldığımız bu 9 ədədindən 2-ni çıxmalıyıq. 9 çıx 2 bərabərdir 7. Sual bərabərdir 7-yə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.